Ömürlük məhkumların həbsxana hekayələri. Gözcən könüldən İraq. Adı yalnız kədər, ayrılıq qoxuyan bir yerdir bura. Burada da insanlar yaşayır. Ömürlərinin sonuna kimi də burada yaşayacaqlar. Onların məkanı dəyişməzdir. Bu məkan azadlığa, ömürlük əlvida deyənlərin məkanıdır. Onların da hamı kimi doğmaları, sevdikləri var. Onlar da hamı kimi ürəklərində məhəbbət, nifrət, səadət və kədər hissləri ilə yaşayırlar. Bura qədər onların hər birinin öz taleyi vardır. Buradasa onlar hamısı eyni taleyi yaşayır. Hafiz də bu taleyi yaşayanlardan biridir. O, 1974-cü ildə Qərbi Azərbaycanın Basarkeçər rayonunun Zod kəndində anadan olub. 1988-ci ilin məlum hadisələri zamanı onun da ailəsi öz doğma yurdundan didərgin düşüb. Göygöldə məskunlaşıblar. Hafiz ömürlük həbsə məhkum olmasının səbəbini təfərrüatı ilə danışmaq istəmir. Keçmiş hərbiçi olan bu məhkum sadəcə ömürlük cəzanın yaşatdığı hisslərdən danışır. 92-ci ildə hərbi xidmətə getmişəm. Hərbi xidmətdə anlaşılmazlıq olubdu, yəni orada cinayət olubdu. Həmin cinayətdə də mən günahkar olaraq 95-ci ildə ölüm hökmünə məhkum olmuşam. Bu gün də 20 ildən çoxdur ki, cəzamı çəkirəm. Baş verən hadisəyə görə hafizə əvvəlcə ölüm hökmü oxunub. Sonrasa bu cəza ömürlük həbslə əvəz olunub. Ona verilən hər iki hökmün oxunduğu anları hafiz yuxu kimi xatırlayır. Həmin Ərəfədə mən əsgər olmuşam da. Döyüş bölgəsində olduğum üçün bu ölüm hökmü mənim üçün çox qəribə gəldi. Çünki yanımda o qədər əsgərlər ölmüşdü ki, həqiqətən də belə mənim üçün, necə deyim sizə, ani oldu. Ondan əlavə yaşımın az olmağı belə mənim üçün həqiqətən də belə yuxulu kimi gəlirdi ki, mənə ölüm hökmü verdilər, aparıb məni güllələyəcəklər, çatmırdı. Amma sonra dərk elədim ki, insan deməli bir gün ölüm hökmü altda qalmağı insan ömrünə bərabər olmaq demək. Yəni bilirsən nətərdə, hardasa hiss elədik ki, hardasa bizə də işıq ucu var da, gələcəkdə ola bilər ki, biz də azadlığa çıxa bilərik. Amma sözün düzünü deyim ki, mənim üçün hardasa belə bir xəyal kimi idi, yuxu kimi idi, nə bir ki, yuxudan təzə almışdı. Nətər ki, ölüm hökmü alanda elə bildim ki, yuxudaydım. Ömür yalandan sonra da elə bildim ki, yuxudan almışam bu qədər. Hafiz, ona verilən ömür payının cəmi 19 ilini azadlıqda yaşayıb. Sonradan bu günə dəksə, 20 ildən çoxdur bu qapalı məkanda dustaq həyatı yaşayır. Bundan sonrasının qədəri bəlli deyil. Yəni, yaşanacaq ömür hara qədər olacaqsa, ömürlük cəza da orada bitəcək. Artıq demək olar ki, 20 ildən çoxdur ki, mən bu cəzanı çəkirəm. Bugündən sonra inanmıram ki, mənim səhhətim imkan verər ki, bundan sonra da mən bu cəzanı çəkəm. Çünki ömrü boyu qapalı rejimdə mən cəzamı çəkmişəm. Mən elə başa düşürəm ki, bizdən başqa bir canlı olsaydı, o canlı tab gətirib orada cəza çəkə bilməzdi, yaşaya bilməzdi. Bundan sonra da Allaha qurban olum. Mən elə başa düşürəm ki, artıq çətin şeyləri arxada qoymuşuq. Bundan sonra həyat üzümüzə bəkə gülə. Amma onu da deyim ki, bugün ömürük həbs cəza çəkirik. İndi çəkdiyimiz cəza bəkə də o ölüm hökmündən betərdir. Çünki bir sənə nətərdir, həmin Ərəfədə bəlkə də güllələnsəydik, valideynlərimiz bilərdi ki, artıq həyatda biz yoxuq. Amma bugün qoca valideynlərimiz, atamızın, anamızın gözü yoldadır ki, ömürükdür də bugün sabah açansa gələ bilər. Yəni, indi öz aramızı salırsan dörd divar arasına, gəl, həyatın orada yaşa görür, necə yaşayırsın? Ondan ağır cəza varmı? Özdəki bir ildə öl, beş ildə öl, indi siz təsəvvür edin ki, mən 21 il, 21 ildə necə yaşınız var? Ay, qədən olur, mən tutulanda sizin 8 yaşınız olur. Ona verilən cəzanın ən böyük dəhşətini
anası yaşayıb hafizin. Başqa cür ola da bilməz. Oğul ananın buraya gəlməyini, yaşadığı mühiti görməyini, daha çox əzab çəkməyini istəmir. 20 ildən çoxdur ana oğlunu yalnız bircə dəfə görür. Yerini bilsə də övladına illərlə həsrət qalmaq, ona sarıla bilməmək bir ana üçün təbii ki, faciə. Ümumiyyətlə, mən anamı qoymuram gəlməyə, ən çox qardaşım gəlir. Çünki sən nə qədər olmasa ana ürəyidir də. İstər-istəməz valideynlərimiz gəlib buradan gedəndən sonra elə təsəvvür edir ki, yenidən tutulmuşuq. İstər-istəməz o həyatın abı havası işte, həyat eşqi yaradır təzdən. Haradasa mən keçmiş əskərəm də, həyatın acılığını, zülümünü dadmışam. Bizim ən çox cəzamızın çəkməsi bizim valideynlərimizdir. Yəni, sən nətərdi, bu günə qədər də mən yetərincə valideynlərimi istəyini yerinə gətirə bilməmişəm. Ona görə də mənim üçün iki qat ağırdır ki, bugün mən deyil, ən çox mənim cəzamı valideynlərim çəkir. Ona görə də istərdim ki, keçdirs ən azından hiss olmasa, o ahal yaşlarında onlara qovuşam. Azdan çoxdan bir övladlıq borcumu onlara yerinə yetirəm. Bu qədər, başqa istəyim yoxdur. Anamın adı Lüda xanımdır. O, yenə deyirəm, o da oruç tutur hər zaman Allah'a deyilir ki, övladının qapısı açısın. Yəni, mən həqiqətən də bu əziz gündə üzümü tutub, yəni, anama deyirəm ki, həqiqətən də bir övladlıq borcumu yerinə yetirə bilməmişəm bugün. Mən arz edirəm ki, bugündən sonra qapım açısın, heç olmasa az da olsa bir övlad olaraq borcumuzu yerinə yetirəm. Ondan başqa işte. Hafizin həbsi gənclik illərinə təsadüf eləyib. Özünü hələ təzə-təzə dərk eləməyə başladığından həyatın sevgi qarışıq hansısa bir səadətini yaşamağa fürsəti olmayıb. Onun içində olan yalnız vətən və valideyn sevgisi olub. Elə burada da düşündüyü yalnız olardı. Həmin ərəfədə o qədər bizdə bu vətən eşqi yaratmışdılar ki, daha doğrusu bəlkə də mən həmin illərdə ali təhsil almaqdan belə imtina elədim. Nəinki kimisə sevmək və yaxud da ki, ali təhsil almaq və yaxud da gələcəyin biznesi olmaq bizim üçün bir amil var idi, o da vətəni qorumaq. Yəni düşmənlərdən, yağı düşmənlərdən qorumaq. De, həyatdır da, hər kəsin başına iş gələ bilər. Çünki həyat o qədər amansızdır ki, həyatdan istədiyi şeyi sən ala bilməzsən. De, hər anın alnına bir şey yazılır. O da qismət elə oldu ki, mənim danlıma bu yazıldı, gəldim, düşdüm bura. Torpağın üzü soyuq olur deyirlər. 40 günün tamamı, azalan gözyaşları və zamanla gələn dözüm, alışqanlıq hissi. Hafiz deyir ki, bizim ölüdən çox da fərqimiz yoxdur. Geri dönməyəcəyimizi hamı bilir. Odur ki, çoxları yavaş-yavaş unudur. Mənlə başa düşürəm ki, çətin ölüm zədir insan. Öləndən sonra uzağı 7-si, 40-ı, ən çox ili. Ondan sonra torpağa qarışıb gedir. İndi bizim də elə bir ki, həyatımız necə deyəmək, ölmüş insandan heç bir fərqimiz yoxdur. Ömür ixtizazı ölmüş insan. Nə fərqi var ki burada? Yəni, valideynlərimi demişkən, haradasa deyir, heç olmasa bir 15 il, 20 il cəzanız olsaydı, məsələn, bizdən soruşsaydılar ki, nə qədər qalıbdır, 15 ili qalıb, 16 ili qalıb, deyərdik ki, bəs bu qədər qalıb, 4 ildən sonra gələcəkdir. Amma sizin nətədir, elə bir cəzanız yoxdur, ömürlük cəzanız var, ona görə də insanlar sorsanlar ki, nə vaxt gələcək, Allah bilir. Onların məkanında nəyisə unutmaq çətindir. Bura insana unudulanları belə xatırlada bilir. Zaman çox uzun və üzücüdür. Onlara sadəcə görməyəcəkləri haqqında düşünmək qalır və beləcə günlərini, ömürlərini keçirirlər ömürlüklər. Hər halda Hafiz belə düşünür. Dövlət
dört divar elə bir yerdir ki, insanda unudulan şeyi hətta xatırladır. Mən elə başa düşürəm ki, əksinədir. Təbii ki, elə şeylər var ki, yadımızdan çıxır. İstər istəməz, həyat insanı elə sıxır ki, unutduğumuz şeyləri təzdən xatırlamaq olur. Nəyisə unuda bilmirik biz. Və hətta məhkum olsaq da belə, bu dört divar arasında bəlkə də həyatı, cəmiyyəti daha biz daha yaxşı görürük, nəinki çöldə yaşayan insanlar. İndi bilmirəm, bu həyat özündən deyil, yoxsa nədəndir? Həyat bizi sıxdıqca mı belə dərk edirik, yoxsa həqiqətən də belədir? Onlar, ola ola hər şey olarsız yaşanır. Səpilən toxumlar bar verir. Çiçəklər açılır da, solur da. Onlarsa bunu görə bilmir. Qardaşımın balalarını, şəkilləri var burada hal-hazırda, istər-istəməz. Onlar məni görməyibdilər hal-hazırda. Mən ümumiyyətlə, mən çöldə bir yaşında qoyub getdiyim uşağı artıq eşidirəm ki, qız uşağıdırsa köçüb, oğlan uşağıdırsa evlənibdir. Yəni, artıq az yaşda hal-hazırda mən bugün içərdə çəkdiyim cəza çöldə yaşadığım həyatdan çoxdur. Siz təsəvvür edin ki, 19 il çöldə yaşamışam, 21 ildir ki, o artıq içərdəyəm. Onlar üçün böyük dənizləri əvəz eləyən bu balaca su gölündə üzən balıqları tez-tez seyr edir Hafiz. Amma nə onlar nağıldakı qızıl balıq deyil, nə də Hafiz balıqçı. Ancaq görəsən, nağıl həqiqət olsaydı, balıq da gerçək, Hafiz onlardan nə istəyərdi? Bir sarzım mən genə deyirəm, birinci valideynlərimə qovuşmaq, onu istəyərdim. İkinci, torpağımın azad olmasını istəyərdim. Üçüncüsündə ki, özümdə sir saxlayıram. Yəni, bəlkə də sir olsa daha yaxşı olardı. Çünki həyat sirlərlə doludur ona görə. Yürüyərkən insan addımına çox da diqqət eləməz. Mənzil başına tez çatmaq üçün sürətini artırar. Addımların itiliyi isə onu bəzən yanlışa da aparar. Mən istəməzdim ki, kimisə də addımı, bizim addımımız düşdüyü quyuya düşsün. Yəni, mən arzu eləyərdim ki, ancaq, yenə deyirəm, valideynlər üçün, vətən üçün layiqli övlad olsun, bu qədər. Hafizin az da olsa, təsəllisi yalnız həyatın qismətinə, alın yazısına, taliyə olan inamıdır. Yəni, olanlar olmalıydı, oldu. Ya da ki, nə isə, bundan artığını o bilə bilmir. Mən alın yazımdır, mən bundan qaça bilmərəm. İndi, necə deyim ki, bax, burada bu işdə bu insanların günahı var. Təbii ki, həm həyatı, həm də özümü qınıram. Başqa kimsə qınaya bilmərəm mən. Gəli, insan nöqsanı hiç özündə axtarsın ki, başqasını da haçansa qınaya bilsin. Mən indi kimsə qınaya bilmərəm. Mənim talihim belə yazılıbdır, qismətim budur, qismətimlə də razılaşmalıyam. İndi kimki həyatda, kimki prokuror olur, kimsi, nə bilim, başlı nazir olur, kimsi məhkum olur. Mən də qismətimə bu kişi. Qismətimlə də razılaşmalıyam. Bir insan zülümə tabiətdə hər şeyi öyrəşir. Yox, ola bilər ki, həyatda elə bir həyat məni şeyləsin ki, alışdırsın ki özünə. Nətərcəm, yenə deyirəm, belə bir həyatı mən unutmaq istəyirəm. Nəyi ki, xatırlamaq. Hətta bu keçmiş o ölüm hökmü altında yatan dostlarımız birdən görsən ki, haradasa rastlaşanda o keçmiş günlərimizdən danışır. Mən xoşuma gəlmir ki, yəni ki, o illəri mən silmək istəyirəm həyatımda. Çünki ağırlı azılı olsalar da, yəni istəmirəm də xatırlayam. Burada onlar heç ötən günlərə də sevinmirlər. Çünki bitən hər gün onları azadlığa yaxınlaşdırmır. Sadəcə ömrün sonuna aparır. Ömür də burada bitməlidir. Hər halda cinayətə görə verilən cəzanın məntiqi sonu budur. Axı biz cəza almamışıq. Cəza almışıqsa da ömürük cəzadır. Bizimki illə əvəz olunmayan bir şeydir. Ay, sağ ol. Bilsən, o insanlar üçündür. Burada
qapalı rejimdə olanlar var da, hardasa 5 il alıblar. Hə, onlar üçün belə sevindirici ola bilər ki, bugün günümdən bir gün keçdi. Amma biz oturup fikirləşirik ki, yaxşı, mənim günümdən keçsə, damsa ömrümə yazılır. Çünkü cəzamdan getmir ki, bu, çünkü mən ömürlük bir cəza almış bir məhkumum. Mən istəmirəm ki, bu həyatda məndə nəsə yadigar qalsın. İndi insanlar var ki, görsən, bloknot toxuyurlar, o dəftərcik deyirlər. Kimisi görsən, həqiqətən də bu şəkilləri bu ramkaya salırlar. Kimisi görsən ki, kimdəsə müxtəlif belə həvəslər var. Amma məndə nəsə o həvəssə ki, mən də hardasa dəftər toxuyum və yaxud da ki, nəyisə ramkaya salam. Çünki istəmirəm ki, bu həyatda məndə nəsə yadigar qalsın. Çıxandan sonra da istəyirəm ki, yazdığım bax bu, mənim həyatımda yazılan bu qara hərflərlə yazılmış şeylər silinsin, ağ vərəq olsun. Ondan başqa işini istəmirəm. Bu, məsəl üçün, Mübariz müəllim, indi açığını danışacağım. Valideynlərim gələndə bir görüş otağındadır. İstər-istəməz, mən görüş otağında sıxıldım. Hüzrəmiz üçün, kameramız üçün mən darıxdım ki, mən təsəvvürlə ki, mən əziz insanımdır da. Ki, öz birizə də vermədim ki, bəs görüşdən sonra mən gedim hüzrəmə. Yəni, o qədər darıxdım. İnsan istər-istəməz alışır da, bizə çətinliklər alışır. Ömürlük məhkum Hafiz Hacıyevin həbsxana hekayəsi. O bir səhvin ucbatından ömür boyu zindan əzabı çəkməli olacaq. Bir səhv və bir ömür. Bu faciəli taleydən aydın oldu ki, bəzən elədiyin bir səhvə bütöv bir ömrü qurban verməli olursan. İstəsən də, istəməsən də. Rezonans göstərdi. Allah göstərməsin. Mübariz Əsgərovun telelahiyyəsi. Məhkum ailələri və yaradıcı qrup göstərdikləri dəstəyə görə şəxsən Azərbaycan Respublikası Ədliyyə Naziri Cənab Fikrət Məmmədova və Nazir Muavini, Penitensiyar Xidmətin rəisi General Ceyhun Həsənova dərin təşəkkür edir.